Sentyabr ayının 3-ü gecə saat 1-dən 2-nin yarısına qədər Ermənistan silahlı qüvvələri Şuşa istiqamətində Azərbaycan ordusunun bölmələrini intensiv şəkildə atəşə tutub. Qafqaz İnfo xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, ordumuzun cavab atəşləri ilə düşmən tərəfi itki verərək geri çəkilib. Hadisə ilə bağlı Rus sülhməramlarının Rusiya-Türkiyə birgə monitoring mərkəzi məlumatlandırılıb. Bir daha bildirilir ki, Ermənistan tərəfinin təxribatlarına qarşı Azərbaycan ordusu qanunlar çərçivəsində bundan sonra da qəti şəkildə tədbirlər görəcəkdir deyə Müdafiə Nazirliyinin açıqlamasında qeyd olunub.